Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, biz də şükür. Yaxşıyıq. Demək olar ki, neçə ildir səhər yeməyi var, heç yemirdim. Amma bu marafona qoşulanla yemək yeməyə başlamışam. Qəşəy özümə səhər yeməyi hazırlamışam. Yumurtamı qəşəy salmışdım. Səhər gəlir, istəyirdim qoyam, dağıldı. Kotletçi hazırlamışam, yemeğimi tez pişirmek istedim. Orhan'ın çıxarıq evden, biraz yerimiz var. Asili aparıb basine, onu getirsin. Yani bir iki getirdikten sonra ihtimal çıxarıq. Burada hava kimi yemeğimi pişirim. Kotleti kızartacağım ama yanına ne pişireceğim, hala bilmiyorum. Mən özümüzə qreçkə qoydum kotletin yanına, ama ayana vermişim qızardıram burada biraz. Ayan yemir qreçkə. Bunu yiyeceğim. Ona göre bir balaca azlığına tək ayan için pişirirəm. Qazanım böyükdür çünkü alüminium qazanda geçen qızarır. Bunu indi pişirib hazır tökəcəm, sonra başka balaca qazana. Yemin pişirdim, qutardım, hazır açdım. İndi Aysel'i gözləyək, Orxan gətirsin, evə qoysun, gedək. Bu arada saçımı çox bəyənənlər olubdu. Çox adam yazıb ki, yaraşır, belə saç modeli də qəşəngdir. Bu arada saçımı özüm kəsmişəm. Sadəcə ön hissəsini kəsmişəm, onu da deyim. Çox asan bir kəsimdir, hamam bildiyi, fırlayıb kəsmək. Amma fırlayıb gördüm bir daha internetten. Stanokla, adnarazvi lezva ilə bilə-bilə-bilə didik-didik eləyir. Mən onda çox az hissə götürdüm saçımı. Elə kəstim. Belə yəni onda uca qayçı izi qalmır da, yəni başa düşdünüz. Belə-bilə-bilə-bilə sonra da axırda dilik-dilik olur. Onu kəsti, özündə pis olmadı. Mən dediyim kimi az götürmüşdüm saç. Bir də axırda da videonun da dedi ki, bu bilirsiniz da polirovka eləyən qayçı var ya, dilik dilik qayçı. Dedi ki, ondan olsaydı, ondan kəsərdi, lap yaxşı olardı. Yoxdur deyə bundan kəsirik. Dedim, buna qabaqdan deyərdin də. Məndə var idi. Ondan, ona görə də ikinci dəfə biraz çox saçı götürdüm, fırladım və həmən o dilikli qayçı ilə kəsdim. Şo, heç nə polirovka eləməyə ehtiyac olmadı, nə uzlarının qayçı izləri olmadı ki, düzəldim. Belə yaxşı oldu. Biraz da uzansa, bəlkə bir balaca da buradan da bir qat ələv eləyərəm. Və uzandıqca da, yəni indi balaca da deyə istəmirəm. Belə çox da belə qat-qat istəmirəm. Elə bir dənə biraz belə yaxşıdır. Hələ ki, uzun model getdiyim üçün sırf da belə dümdüz uzananda saç kulatqası belə əyri-üyrü durur. Elə belə yaxşıdır. Hələ ki, belə sıxlanan kimi bu saç modeli ilə sizə də dedim, istəsəz evdə özünüz pərhəmax rəc etmədən kəsə bilərsiniz. Çox asandı. Bir də kuxnada çox çəkiliş eləməyim. Yəni, fikirləşirlər ki, pastayla kuxnada çəkiləm, elə yemək kuxna, yemək kuxna. Amma mənim kuxnada çəkiliş eləməyimin bir günümün çox vaxtı kuxnada keçir. İkincisi də, hətta başqa bir yerdə olanda belə gəlib kuxnaya girib, məsələn, axşamlar günüz ışığı olur. Çox yaxşı ışıqlıdır, elə sırf videolarım üçün də çox həddindən artıq böyük ışıqlar, güclü ışıqlar seçmişdim ki, videolarımda qaranlıq düşməsin. Ona görə çox vaxt gəlirəm, kuxnada çəkirəm videonu. Dediyim kimi, ışığa görə, ona görə bura gəlirəm. Qar olanda gəlir, görsən. Bir də yaşıllıq olur.
gününde deyəsən maşında keçəcək bütün günü. Hava bu gün də qəşəngdir bu arada. Yaxşıdır hava. Mən gəzəcəm mi? Gəzməyəcəm mi? Onu bilmirəm ama. İnşallah özümə güc toplayaram, gəzərəm. Ama Orxan da evdədir. Bu xadnoy bir gün olur. İstəyirəm bütün işlərimizi həll eləyək. Vaxt olsa gedib konditorska mağazinə baxmaq istəyirəm. Cupcake üçün belə 8 mart yazılı bu şəkərli bildizdə list çağızma deyirlər, nə deyirlər. Onlardan çıxartdırıb 8 marta cupcake zakaz kimi bir şey alınsa, görəcəm baha gəlməsə, qiymət uyğun gəlsə alaram, özüm hazırlayacağım. Planım var. İş həyatına keçəcəm. Bəlkə belə-belə yavaş-yavaş zakazı da götürərəm də. Əlim bişirdiysə, bişirdiysə əlim də öyrəşər. Əsas sən gəl gül salmağı bacarsan əl olar. Bir evə girə bilsəydim, yemək yesəydim, ölməzdim, ay Allah. Bunlara baxın da siz. Bunu Orxan tez içdi bir xortum, uşaqları almışıq. Amma mən heç belə iyisi də vurur, bilirsiniz da, yəni burada indi nə iyi gəlir. Amma bir belə qram kartoşkasından da atmadım. Həm özüm iştahımı saxlamışam, öz yeməyimi. Onun üçün heç nə yemək də istəmirəm. Girdim özümə, xurma aldım, biraz badam aldım. Dedim, şey deyim, bir dənə xurma attım ağzıma, bayaqları. Dedim, tam da belə özümü pis eləməyim. Gedib evdə pişirdiyim yeməyimdən qəşək yiyəcəm. Orxan gözlürəm. Ayan çupa-çupsa tapşırıbdır. Orxan girib pitoş ki, çupa-çupsa da alsın. Gəlib evə çıxmışıq və elə yemişəm. Özümə gələ bilmirəm. Birdən belə də yiyəndə həqiqətən də çox acmışdım. Və iştahla da gözləyirdim ki, öz yeməyim qəşək doyunca yeyim də. Məsələn, uşaqları aldığımız yeməkdən bir dənəsini atsaydım ağzıma, bir-iki dənəsini məsələn. Ondan heç doymazdım da, amma çox da belə kalori almış olacaqdım. Bu qədər bütün günümün əziyyəti heç olacaqdı. Yemək olar mı? Olar. Belə mən videoda bəzən elə gəlir ki, bizim yəni çox qadağalarımız var. Mən məsələn o hamburgerdən də, biraz kartoşka frirdən də yeyə bilərəm. Əgər günorta yeyirəmsə, məsələn çörək falan uca yeməyəcəm, şirniyyat yeməyəcəm və gün ərzində bir dəfə mən onu ürəyim istədiyi kimi yeyə bilərəm və hansısa günü bir mağazinə gedərik, haradasa bir yemək yemək istəyərəm. Bilirəm ki, onu yeyə bilərəm. Yəni, ixtiyarım var yeməyə, yəni bizə qadağan deyil də bu şeylər. Biraz belə fikirə gəlir ki, bizə çox şey qadağandı, olmaz yemək deyək yox. Dediyim kimi, həm yeməyə qəşək özüm üçün pişirmişdim, iştahımı da saxlamışdım o yeməyə. Məsələn, o yeməyə yedim, yanında pomidor, xiyar biraz yedim, doydum. Amma o hamburger və kartoşka füri həzz ala bilərdim, amma mənə doyuzdurmayacaqdı. Hətta heç bir saat keçən kimi mən dəhşət açacaqdım, bilirəm. İndi uşaqlara popcorn, çoxdan idi uşaqlar popcorn istəyirdilər. Mən heç yadıma düşmürdü, nə qədər çərəz mağazinlərinə girirdim, çıxırdım, heç yadıma düşmürdü. Bu günləri yaxşı biraz o tərəfə keçəndə gözüm sataşdı, dedim, ay, tez biraz alım. Uşaqlar çoxdan da istəyirdi. İndi biraz onlar üçün partladım, onlar yesin. Mən də biraz keçər, bir saat falan. Əslində, suzluğum var, su ayrı su içərəm. Amma birazdan axşamca çay içəcəm, ekranım qaralır, nə belə olur. O telefonuma nəsə olur, baxır-baxlar belə bir donur, sönür, nə bilim, nə olur. Mən popcornu kərə yağı ilə hazırlayıram. Çox dadlı olur kərə yağı ilə. Ekranım bilmirəm, niyə belə qaraldı. Nəsə belə çəkim. Qazanım, böyük qazan gətirdim. Baxın, bu qədər kərə yağı atıram. Kərə yağı ilə qəşəng olur. Duru yağından bilmirəm, nəsə duru yağım belə tam gəlir. Sillərdə popcornu belə hazırlayıram. Duzunu da atıram.
sen dedin 300 gram. Ama burada hiç 300 gram bir şey yoktu. Beni karıştırdım sonra partlayacağım. Aha böyle pişir içinde. Burada ayan plasterinden yemekler hazırlayıp hamburger, pilimin, ne bileyim, hot dog, pirojnu, çaşka, stakan içinde çayı. Onları da gösterdim. Dedim bir çekim size de. Ne kişi pilimenlere bakın siz Allah. Öyle bir hakikaten de pilimen de adam yemek istiyor. burada aslında ayan diyesin danışır size gösterir ve size danışır da sadece kenarda Orhan'la Aysel söhbət edir, ondan səsi gəlirdi deyə heç başa da düşmək olmurdu. Belə səsini aldım. Burada deyir ən əsası, ən yaxşısı hot dogu, ən bəyəndiyi budur. Hətta özü deyir ki, mən yemək istəyirəm bunu. Necə gözəl düzəldim. Bizdən də bu günlük bu qədər oldu. Sağ olun, hələlik.